Gələn ildən Azərbaycanda həkimlərin əmək haqqı artacaq və bu iki formada özünü göstərəcək. Bunu icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev jurnalistlərə açıqlamasında bildirib. Azərbaycanda icbari tibbi sığorta sisteminin tətbiqinə dəstək Twinik layihəsinin bağlanış mərasimində ümumilikdə icbari tibbi sığortanın tətbiqi ilə bağlı görülən işlər müzakirə olunub. Hazırda bütün tibb məntəqələrində icbari tibbi sığortanın gələn ildən tətbiqi ilə bağlı hazırlıq işləri aparılır. Əsas tədbirlər informasiya texnologiyaları infrastrukturunun qurulması ilə bağlıdır. Bu istiqamətdə hər hansı bir gecikmə müşahidə olunmur və kifayət qədər də intensiv şəkildə komanda bütün ölkə üzrə bu dəqiqə xəstəxanalarda iş gedir. Digər istiqamətlər bu normativ hüquq baza ilə bağlıdır. Yəni müəyyən sənədlərin hazırlanmasıdır, qaydalardır, tariflərdir, xidmətlər zərfidir, tibb işçilərinin yeni əmək haqqı sistemidir, yəni onların bonuslarının hesablanmasıdır. Bütün bunlar hamısı hal-hazırda hazır vəziyyətdədir və aidiyyatlı qurumlarla razılaşma prosesindədir. Yəni düşünürük ki, bunu da yaxın bir ay ərzində bütün bu razılaşmalar bitdikdən sonra artıq bu təsdiqə göndəriləcək və hardasa sentyabr ayında bütün bu sənədlər öz təsdiqini tapmalıdır. Azərbaycanda icbari tibbi sığortanın tətbiqi insan kapitalına qoyulan investisiyadır. Bu yeni model səhiyyə xidmətlərinin daha da genişlənməsinə imkan verəcək. Bunu UNICEF-in Azərbaycandakı nümayəndəsi Edward Karvardin bildirdi. Tariflərin əmək bazarına uyğunlaşdırılması istiqamətində xeyli işlər görülüb. İnanırıq ki, səhiyyə sistemində çalışanların məvacibləri, preparatların və infrastrukturun daha geniş kütləyə əlçatanlığı təmin ediləcək. İnkişaf etmiş ölkələrdə həm dövlət, həm də özəl xəstəxanalarda keyfiyyət standartlarının tətbiq edilməsi çox böyük əhəmiyyət kəsb edir. Ölkədə bu layihənin tətbiqi insan kapitalına qoyulan investisiyadır. Həkimlərin maaşlarına gəlincə iki hissəli artım olacaq. Yeni əmək haqqı pilot layihədəkindən fərqlənəcək. Pilotda bizim müəyyən dərəcədə üzləşdiyimiz çətinliklərdir, harada ki nəzərdə tutulmuyub. Onu biz növbəti ildə artıq daha təkmilləşdirilmiş şəkildə onu həyata keçirəcəyik. İki hissədə əsas ondan ibarətdir ki, bir həkimin sabit məbləği aldığı aylığı məvacib bu qalxacaq, bu sabit olacaq. Bir də ki, həkimin göstərdiyi fəaliyyətə görə onun əmək haqqısına əlavələr olacaq. Xidmətlər zərfində də dəyişiklik olunub. Dəyişikliklərdən biri süni mayalanma orqan köçürmələri ilə bağlıdır. Bunlar böyük vəsait tələb edən bir sahələrdir. Biz düşünmüşük ki və hesablamalarımız da göstərir ki, müəyyən limitli bir həcmdə bunu başlamaq olar növbəti ildə. Daha sonra isə bizim imkanlarımız artdıqca bunları da genişləndirmək olar. Bölgələrdə həkim çatışmazlığı probleminə də toxunan agentlik sədri bildirdi ki, hazırda Səhiyyə Nazirliyi ilə birgə həkimləri bölgələrə cəlb edəcək layihə üzərində iş gedir. Elmira Manaflı, Nurlan Şahbazov, Lider TV.